təhqir haqqını həbs edə bilər, yəni çox qanunsuz olaraq, heç bu qanuna zidd olan şəkildə, yəni bərbadlıq, özlərini gülünc vəziyyətə saldıqlarına bir dəhə sübut edə bilər. Yəni, bununla da özlərini ünsür deyirlər, amma doğrudan da bunlar ünsürdürlər, yəni ünsür olduqlarını bir dəhə sübut edə bilər. Yəni bu, yəni onlara demək istədiyim odur ki, yəni bu hakimiyyətə, iqtidarlara, haqqdan korrupsiyon evlərə demək istəyirəm ki, yəni İlham Əliyevə demək istəyirəm ki, sən siz demək istəmirəm, amma sən demək istəyirəm, sən bizi heç vaxt əzəbilməyəcəksən, əzməmsən zaten. Bacım Nigar yaldığını həbs elədim, bizə heç nə olmadı, biz yenə dindik ayaqda durduq. Atam Tofiq yaldığını dünən həbs elədi, yenə ayaqdayıq, ayaqda olacaq və sona qədər də biz haqqımızı tələb edəcəyik. Və İlham Əliyev çox gözəl, nə qədər yanlış olduğunu çox gözəl fərqindədir. Sadəcə bilmirəm, çox adam belə qalır ki, yəni nə oldu elə bunların partiyalarında, bunlarda bir ağıllı insan bir qalıb deməkdir ki, sənin elə deyil, doğru hərəkət deyil. Bir gün elə olacaq ki, bizə o gün bu merak kimidir, bizə atdıqlarını bir gün üzərinə qayıdacaq. Və çox əminik ki, və sona qədər inanırıq ki, biz qalib gələcəyik bu hakimiyyət üzərində, həm haqqımızı tələb edirik və sonda da qalib gələcəyik. Gözləyirsən ki, məsələn, 2 aylıq həbs qəti imkan tədbiri ya da apellyasiyada nəsə başqa bir qərar çıxsın? Bu hakimiyyətdən hər nə desən gözləmək olur. Yəni, biz İngarın ilk apellyasiya məhkəməsində bir məhkəmədən sonra oldu səhvindən öncə. Gözləyirdik ki, yəni üçün eşitilirdik ki, belə təxmin edirdik. 90%, 80% əmin edirdik ki, azad eləyərlər. Sonra azad eləmədilər. Ona görə ki, bunlardan nə hərəkət edəcəkləri özləri bilmirlər, yəni biz də çaxdırıq qalırıq ki, birinci qanuna zidd hərəkət edirlər, əgər qanunla olsaydı bilərdik ki, sonra nə olacaq, nə gözləyəcək. Yəni, bunlar öz keyfləri bugün yedin, işləm nə ağlına gəldi, onu elə qərar qəbul edirlər. Yəni ki, öz ziyanlarını da düşünmürlər. Elə istəkləri odur ki, biz əziyyət çəkək, biz nə nüfus olaq, biz ağlayaq, sızlayaq. Xeyr, elə də deyil. Biz nə ağlamırıq, nə sızlamırıq, nə əziyyət də çəkmirik, eləmirik. Sadəcə mənim atamın, bacımın getdiyi şərəf yoldur və mən də bununla öz ailəmlə birlikdə qürur duyuruq, fəxr edirik ki, belə bir yolda. Siz ailədə 4 nəfərsiniz yoxsa? 5 nəfər. Yəni 5 deyəndə? 5, yəni bacım Nigar yadırlı, atam, mən, ana və qardaşım var. O daha kiçikdən, sizdən? Bəli, olacaq. Bir də məsələn, indi evdə cəmi 2 nəfər, 3 nəfər qalmışsınız da? 3 nəfər qalmışsınız, gəlsinlər bizdə aparsınlar. Orada taraf daha ne çay veriyorsunuz, biz o da qorxuruz. Yani bir de... Hepsi edebilirler, ananı da, kardeşi de, kardeşimi de. Bir de senin üzerinde de var cərimə. Ödəmirsən cərməni yoksa? Cərməni xeyir, hələ ödəməmişəm. Yani buna dönüşü özüm çıxamıram, maddi imkanım yoktu ödəməyə. Bu da. Xeyir, hələ ödəməmişəm. Yani o da qanunsuz olaraq mənə cərimə yüklədilər. Üzümə duran bir polis gətirdilər ki, güyəşim, mən də yalandan dedilər ki, biz sən, hətta polisin özü məhkəmədə etiraf elədi ki, hiss olmadı ki, təcrübəsizdir bu konuda. Özü etiraf elədi ki, biz dedim ki, bəs mən necə mənə həbs elədim? Deyir ki, biz əvvəlcədən müşahidə aparırıq, kim fəaldır, biz onları tuturuq. Mən də dedim, mən də həmin anda müsaadə verirdim. Müsaadə verdiyim zaman gəldilər mənə həbs elədilər. Dedim, müsaadə vermək nə vaxtdan fəallıq eləmək deyil. Yox, biz əvvəlcədən aydınlaşdırıb, müəyyənləşdirik ki, kim daha fəaldır, onları tuturuq, onları həbs edirik. Deyir ki, belə, bu qədər absurd, gülünc, özlərini bilmir. Özləri, mən bunları bir ad deyə bilmirəm. Hətta o pis sözlərə də layiq deyirlər. Bunlar yəni o qədər özlərini, gülünc vəziyyətlərlər, diyalıqçı bir vəziyyətlərlər. Düşür görürsün. Bir də dünən Tofiq Yaqublu gedəndə, yəni ittihamları üçün prokurorluğa çağıranda artıq yəni belə fikirləşirdiniz ki, nəticəsi belə ola bilər. Təxmin eləmişdik. Yəni ilk gün çağırılandan bəri artıq hiss edirdik ki, yəni buna həbs qəti imkan verəcəklər artıq. Yəni həmin gün də səhərsi getdi. Mənə xəbər elə bilmirdim mən ora gedəcəyimi. Sonra mən nota bildim ki, hə ora gedir. Yəni deməyib gedir. Yəni mən özümə baxdım. Yəni onun amma nəticə olaraq bilirdik ki, hə, belə həbs eləmək istəyirlər. İsmailiyyə gedir, İsmailiyyə xalqına dəstək olmaq, yəni onların yanında olmaq nə vaxtdan günah olurmuş, nə vaxtdan tutur, nə vaxtdan qanımızı dolurmuş. Qalandan özləri üzə duran adam deyək ki, orada Tofiq Yaqublu çağırıba qazılanmaq istəyirmiş, deyək ki, onlara qarşı nəsə belə. Çox absurd, yəni bir var ki, nəsə ortada bir yalan ola, məsələn, ki, nədənsə yapışırlar. Qəlbər odur ki, yəni əllərində nə bəhanə yoxdur, bəhanəsiz, nə adətən 30 məhkəmələrdə bəhanə verirlər ki, mitin verdik ki, güya pəncərə sındırdı, güya şişə sındırdı, ona görə hə, həbs yox. Burada heç o da yoxdur, burada heç o da yoxdur. Yəni, bilmiyorum ben bunlara ne yapayım, yani bilmişler de işte gülürüm ben olacak olarak, bu kadar. Yani biz ayakta yok, hiç olur, çekemiyoruz,
sona kadar da olacak. Dördü de var.